قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Möhtərəm müsəlmanlar, bugünkü xutbəmiz Peyğəmbər sallallahu aleyhi və səlləmin tövsiyələrindən, o əzəmətli tövsiyələrindən biri haqqında olacaqdır. Uqbə ibn Amir radiyallahu anhu deyir ki, dedim, ey Allahın Rasulu, mən nəcət, nəcət, nicat, qurtuluş nədir? Yəni, insan necə qurtula bilər? İnsan necə həlakdan uzaq ola bilər? Və Allah Rasulu sallallahu aleyhi və səlləm buyurdu ki, əmsik aleykə lisənək, dilini qoru. Vəl yəsəəkə beytuk, evinlə kifayətlən. Vəbki alə xatiyyətik, və öz günahına ağla. Bu əzəmətli tövsiyədə Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətinə çıxış yolu göstərir. Nicatın, qurtuluşun yolunu göstərir. Vallahi hər birimiz, hər birimizin bu tövsiyəyə böyük ehtiyacımız vardır. Özümüzü dünya və ahirətdə Allahın əzabından qorumaq üçün bu əzəmətli tövsiyəyə ehtiyacımız vardır. Allah Teala buyurur ki, فَمَنْ زُحْزِحَ عَنِ النَّارِ وَاُدْخِلَ الْجَنَّةَ فَقَدْ فَاز. Kim cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə daxil edilərsə, artıq o insan muradına çatmışdır. Artıq qurtulmuşdur. وَمَا الْحَيَاتُ الدُّنْيَا إِلَّا مَتَاعُ الْغُرُورِ. Dünya həyatı aldadıcı həzdən və əyləncədən başqa bir şey deyildir. Sahabə Peyğəmbər sallallahu aleyhi və səlləmdən qurtuluşun, nicatın yolunu soruşur. İnsan necə qurtula bilər? Və bu suala cavabı kim verir? Allah Rasulü sallallahu aleyhi və səlləm. Hansı ki, heç bir şeyi öz başından, öz kefindən danışmır. وَمَا يَنْطِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى. Peyğəmbər sallallahu aleyhi və səlləm heç bir şeyi öz kefindən, öz başından danışmır. Və onun danışdığı hər bir şey vəhidir. Bu əzəmətli tövsiyə ümumi olaraq müsəlmanlara və xüsusən də insanların ətlərini yeyən kimsələrə aiddir. Peyğəmbər sallallahu aleyhi və səlləm nicat yolu istəyən insana deyir ki, əmsik aleykə lisənək, əmsik aleykə lisənək, dilini qoru. Çünki dil bədən üzvləri üçün ali komandan yerindədir. Əgər dil düzgün olarsa, düz olarsa, başqa bədən üzvləri də düz olar. Əgər dil əyri olarsa, əyilərsə, insanın başqa bədən üzvləri də əyri olar. Buna dəlil olaraq Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İza asbaha ibnu Adəm, fə innə əzaəhu kulləhu tükəffiru lisən. Adəm övladı sabahladığı zaman bütün bədən üzvləri dilin qarşısında müti olaraq yalvarırlar. Deyirlər ki, ittəqilləhə fīnə. Bizim haqqımızda Allahdan qorx. Bizim haqqımızda Allahdan qorx. Fə innəmə nəhnu bik, biz səninləyik. İn istəqamtə istəqamnə. Əgər sən düz olsan, biz də düz olacaq. Və in i'vəcəcdə i'vəcəcnə. Əgər sən əyilsən, biz də əyləcəyik. Və ona görə insan dilini batilə dalmaqdan, qeybətdən, dedikodudan qorumalıdır. Əgər bir kimsə bu kimi günahlardan dilini qoruyarsa, o dil o insanın cənnətə girməsinə səbəb olar. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mən yadmənli mə beynə lihyeyhi
Və mə beynə ricləyhi adman ləhul cənnə. Bir kimsə mənə iki çənəsi arasında olanı, dilini və iki ayağı arasında olanı qorumağı zəmanət verərsə, mən ona cənnəti zəmanət verirəm. Başqa bir rəvayətdə isə buyurur ki, mən vəqahullahu şərrə mə beynə lihyeyhi və şərrə mə beynə ricləyhi dəxələl cənnə. Əgər bir kimsəni Allah Teala iki çənəsi arasında olan və həmçinin iki ayağı arasında olanın şərrindən qoruyarsa, o insan cənnətə daxil olar. Və budur Muaz radiyallahu anhu. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, Əxbirni bi əməlin yudxilunil cənnə və yubəiduni minən nar. Mənə elə bir əməl göstər ki, mənə elə bir əməl xəbər ver ki, o əməl məni cənnətə daxil etsin və məni cəhənnəmdən uzaqlaşdırsın. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Ləqad səəltə ən azim və innəhu ləyəsirun alə mən yəssərəhullahu aleyh. Sən çox ağır bir şey haqqında soruşdun. Çox əzəmətli, böyük bir iş haqqında soruşdun. Yəni, həqiqətən də insanın cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə girməsi asan deyildir. Bu, çox ağır məsələdir. Və sonra buyurur ki, lakin bu Allahın müyəssər etdiyi, asanlaşdırdığı kimsələr üçün asandır. Və sonra ona xeyir qapılarını göstərir. Və xeyir qapılarını bir-bir zikr etdikdən sonra buyurur ki, mən sənə bütün bunları əldə etmək üçün, bütün bu xeyir qapılarına sahib olacaq bir şeyi bildirimmi? Və Muaz radiyallahu anhu deyir ki, bəli. Və Peyğəmbər sallallahu aleyhi və səlləm mübarək dilini tutaraq deyir ki, kuffə aleykə hədə, bunu qoru. Deməli, insanın bütün xeyir qapılarını əldə etməyin yolu dilini qorumasından keçir. Və buna görə də əgər bir insan dilini batildən qoruyarsa, batilə dalmaqdan və həmçinin qeybətdən qoruyarsa, o insanın cənnətə girməsinə o dil səbəb olar. Allah Teala Nisa surəsi 114-cü ayədə buyurur ki: "Lə xeyra fi kəsir min necvahum illə men amara bi sadaqatin aw ma'rufin aw islahin beynən nas. Və men yef'al zəlikə ibtigā mardatillahi fasawfa nu'tīhi əcran azīma." Onların, yəni insanların gizli danışıqlarının çoxunda bir xeyir olmaz. Danışıqların çoxunda xeyir yoxdur. İstisna gəlir ki, illə mən əmara bir sadaqa, sədəqəni əmr etmək, av məruf, yaxşını buyurmaq, av islahin beynən nəs, insanlar arasında sülhə çağırmaq. Yalnız xeyir buradadır. Və sonra Allah Teala buyurur ki, وَمَنْ يَفْعَلِ ذَٰلِكَ ابْتِغَاءَ مَرْضَاتِ اللّٰهِ فَسَوْفَ نُؤْتِيهِ اَجْرًا عَظِيمًا. Kim bunu, bu etdiyi işləri Allah rızası üçün, Allahın rızasını qazanmaq üçün edərsə, onun mükafatını verərik. Ona böyük mükafat verərik. Və ona görə də insanın danışığına məhəl qoymadan danışması və sözləri ağzından necə gəldi çıxartması insanın həlak olmasına səbəbdir. Necə ki, bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, وَإِنَّ الْعَبْدَ لَيَتَكَلَّمُ بِالْكَلِمَةِ مِنْ سَخَطِ اللّٰهِ. İnsan Allahın qəzəbinə gələcək bir söz danışar. لَا يُلْقِي لَهَا بَالَ. Və ona fikir verməz. Yəni, bilməz ki, o kəlmə o qədər də Allahın qəzəbinə gələn bir kəlmə olduğunu bilməz. Ona fikir verməz. يَهْوِي بِهَا فِي جَهَنَّمِ. Və onun sayəsində insan cəhənnəmə yuvarlanar. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən kəni yu'minu billahi vəl-yəvmil əxiri fəl-yəqul xayran əvl-yəsmud. Kim Allaha və qiyamət gününə inanırsa, ya xeyir danışsın və yaxud da sussun. Və buna görə də sahabələr və həmçinin keçmiş salih insanlar dildən
və dilin bəlalarından qorxardılar. Əbu Bəkir radiyallahu anhu deyir ki, Hədəlləzi avradəni şərrəl məvarid. Məni təhlükəyə, həlakə aparan bu oldu. İbn-i Məsud radiyallahu anhu deyir ki, Vəlləzi lə iləhə qayruh. Allaha and olsun ki, yer üzərində uzun-uzadı zindana salınmağa dildən başqa birisi yoxdur. Ən uzun uzadı zindana salınmağa layiq olan insanın dilidir. Artıq bunu bildikdən sonra insan riayət etməli, əməl etməli və qurtuluşu istəyirsənsə, dilini sənə aid olmayan işlərdən çəkindir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Min husni islamil mar'i tarkuhu ma la yani. İnsanın, kişinin İslamının gözəlliyindəndir ki, ona aid olmayan işləri tərk etməsi, o işlərə qarışmaması. Və həmçinin bu çox təhlükəli məsələlərdən sayılır insanın özünə aid olmayan məsələlərə girişməsi. Həsən Rubasi rahimehullah buyurur ki, Allah Taala'nın qulundan üz döndərməsinin əlaməti odur ki, insanın özünə aid olmayan işlərlə məşğul olması. Deməli, insan qorxmalı. Belə şeyləri eşitdiyi zaman qorxmalıdır ki, yəni mən bunları etdiyim zaman Allahın sevgisini qazanıram, yoxsa Allahdan uzaq düşməyə səbəb oluram. Əgər bir kimsədən Allah Taala üz döndərərsə, Allah Taala ona yardım etməzsə, insan necə müvəffəqiyyət qazana bilər? Və insan necə izzətlənə bilər? Artıq dövrümüzdə də nə qədər fitnələr ortaya çıxıb. Və dini məsələlərdə Siləsardan tutmuş kim gəldi danışır. Hamısı alimdir. Halbuki baxırsan elə məsələlərdir ki, alimlər ehtiyat edir. Niyə onları ehtiyat edirlər? Çünki onlar Allahı tanıyırlar. Çünki onlar özlərini tanıyırlar. Və Allahın əzəmətini bildiklərinə görə və həmçinin öz zəlilliklərini, öz ayıblarını bildiklərinə görə onlar artıq danışmırlar. Və bilirlər ki, o danışıqlar, artıq danışıqlar heç biri boşa getmir. Hər birisinə görə sorun var. Və həmçinin o artıq danışıqlar insanın həyatının əzab içərisində olmasına və qəlbinin o rahatlığının aradan qaldırılmasına, ixlasın və tövhidin aradan qaldırılmasına səbəbdir. Və həmçinin onların ən çox qorxudan o idi ki, yəni belə sözlər onların sonunun pis qurtarmasına səbəb ola bilər. Sonunun pis qurtarması. Çünki insan nə qədər 50 ili iman üzərində yaşasa da, əməllər sonuna görə ölçülür. Ağıllı insan diqqətli olmalı. Və buna görə də bu tövsiyədə Peyğəmbər sallallahu aleyhi və səlləm nicatın yolunu bildirir. Və bildirir ki, insan batilə dalmaqdan uzaq olmalı. Çünki bu kimi əməllər Allahın qəzəbini qazanmağa və həmçinin cəhənnəmi qazanmağa səbəbdir. Çünki Allah Teala Müddəssir surəsində buyurur ki, Mə sələkəkum fi səqar qalu ləm nəkum minəl musallin və ləm nəkunu t'imul miskin və künnə nəxudu ma'al xaidin. Onlara qiyamət gün deyiləcəkdir ki, sizi səqara, cəhənnəmə nə saldı? Və onlar deyəcəklər ki, biz namaz qılanlardan deyildik. Və biz yoxsulları da yedirtmirdik. Və künnə nəxudu ma'al xaidin və batilə dalanlarla birgə biz də dalırdıq. Ona görə batilə dalmaq da dillə olur. Batilə dalmaq dillə olur. Muaz radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşanda ki, Ya Rasulallah, ənu axadu bimə nətəkəlləmu bih? Məgər biz danışdığımıza görə də hesaba çəkiləcəyikmi? Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Fəkilətkə ummukə ya Muaz. Ey Muaz, anan səni itirsin. Və həl yəkubbun nəsə finnəri alə vücuhuhim illə həsaydu əlsinətiyim. İnsanları üzü qoylu cəhənnəmə atan onların dilləri ilə qazandıqları, dilləri ilə biçdikləri deyilmi? Və buna görə ey Adəm oğladı, dilini qoru.
dilini cəhənnəmə aparan hər bir sözdən, dedikodudan, insanların ətlərini yeməkdən qoru. Və həmçinin insanlar arasında, möminlər arasında fühuş işləri, çirkin işləri yaymaqdan qoru. Allah Teala Quranda buyurur ki: "İnnellezine yuhibbuna an tashi'al fahişatu fillezine amanu lehum azabun alimun fid-dunya vel-ahira." O kəslər ki, möminlər içərisində çirkin işləri yaymağı istəyərlər. Onlar üçün dünyada və axirətdə ağırdıcı əzab vardır. Əgər bu əzab sadəcə istəyən üçün belədirsə, görün bu çirkinliyi yayanlar, möminlərə tənə edərək onların şəxsiyyətini alçaldan bir sözləri yaymaq, necə də insana o ağırdıcı əzabı qazandırmasın. Və həmçinin Allah Teala buyurur: "Vallazina yudunul mu'minina bighayri maktasabu faqad ihtamalu buhtanan wa ithman mubina." O kəslər ki möminlərə etmədiyi işlərə görə, heç bir görmədiyi günahlara görə əziyyət verərlər, incidərlər. Onlar açıq-aydın böhtan və günah işləmişlər. Və həmçinin Allah Teala o insanlar ki, hər eşitdiyi şeyi dəqiqləşdirmədən, aydınlaşdırmadan danışırlar, onları çəkindirərək buyurur ki: "Vəlavla iz semi'tumuhu qultum ma yakunu lana an natakallama bihada. Subhanaka hada buhtanun azim. Ya'idukumullahu an ta'udu limithlihi abada in kuntum mu'minin." Məgər siz bu yalanı eşitdiyiniz zaman, bu yalanı söyləmək bizə yaraşmaz, aman Allah, bu açıq aydın bir böhtandır deməli deyildinizmi? Allah Teala sizə nəsihət edir, möizə edir ki, belə bir işlərə qayıtmayasınız, belə bir işlər tutmayasınız əgər müminsinizsə. Və ona görə ey Adəm övladı, sən dilini qoru söyüş söyməkdən, fuhuş sözlər danışmaqdan və həmçinin lənət etməkdən. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "İnnəl mü'minə leysə bit-ta'an və ləl-lə'an və ləl-fəhiş və ləl-bəzi." Yəni, mümin insan tənə edən, ləkə yaxan, lənət edən, fuhuş və çirkin, əxlaqsız sözlər danışan deyildir. Yəni, bu sifətlər müminin sifətləri deyildir. Əgər bu sifətlər insanda olarsa, o mümin ola bilməz. Və həmçinin çoxlu zarafat etməkdən çəkin. Çünki zarafat səni yalana yönəldir. İnsanın çox zarafat etməsi insanı yalan danışmağa yönəldir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədəliyərək buyurur ki: "Vaylun lilləzi yuhaddis fəyəkzibu liyadhəkə bihil qavm. Vaylun lahu, vaylun lahu." Vay olsun o insanın halına ki, o danışar və insanların gülməsi üçün yalan deyər, vay olsun, vay olsun. 3 dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm insanları güldürmək üçün yalan danışan insanı cəhənnəmlə hədəliyir. Və həmçinin ey Adəm övladı, sən dilini yalandan qoru. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Və iyyakum vəl kədib." Özünüzü yalandan qoruyun. "Fəinnə l-kəzibə yəhdi iləl-fucur." Çünki yalan insanı facirliyə, pisliyə, pis əməllərə yönəldir. "Vəinnə l-fucura yəhdi iləl-nar." Və facirlik də insanı cəhənnəmə yönəldir. "Vəmə yəzəlur rəculu yəkzibu və yətəhərrəl kəzibə həttə yüktəbə indallahi kəzzəbə." İnsan o qədər yalan danışar ki, və hər bir danışığında yalana yer ayırarsa, o insan Allah qatında kəzzəblərdən, yalançılardan yazılar. Və buna görə də sən həmçinin yalan şahidlik etməkdən, yalan şəhadətdən çəkin. Peyğəmbər sallallahu aleyhi və səlləm böyük günahları zikr etdiyi zaman onlardan birində qavluz-zur və şəhadətüz-zur, yalan söz və yalan yelə şahidlik etməkdir buyurmuşdur. Əgər nicat istəyirsənsə, qurtulmaq istəyirsənsə, müsəlmanları təkfir etməkdən uzaq ol.
bu kafirdir deyərək müsəlmanların üzərinə düşmə. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İzə qalər rəculu li əxihi ya kafir, fəqad bə əbihə əhəduhumə. Əgər bir insan öz qardaşına, ey kafir deyərsə, onlardan birinə qayıdar. O kafir deyirsə, özünə qayıdar. Allah qorusun. Və həmçinin sən dilini qeybətdən qoru. Çünki Allah Teala buyurur ki, Lə yəğtəb bə'dukum bə'da. Bir-birinizin qeybətini etməyin. Əyuhibbu əhədukum ən yəkulə ləhmə əxihi meytən fəkərihtumu. Və sizdən biri ölmüş qardaşının ətini yemək istəyərmi? Əlbəttə ki, bunu xoşlamırsınız. Buna qarşı sizdə ikrah hissi vardır. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Yə məşərə mən əmənə bilisənihi və ləm yədxulil imanu qalbəhu lə təğtəbul muslimin. Ey dili ilə iman gətirənlər və qəlbinə iman daxil olmayan kimsələr, müsəlmanların qeybətini etməyin. Başqa bir hədisdə yenə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur, Ləmmə aracə bi Rabbi, marartu bi qavmin ləhum azfarun min nuhas. Rəbbim məni göyə qaldırdığı zaman mən bir qövmün yanından keçdim. Onların misdən dırnaqları var idi. Onların misdən dırnaqları var idi. Yaxmişunə bihə vücuhəhum və sudurəhum. Və o mis dırnaqlarla onlar üzlərini və sinələrini cırırdılar. Və mən Cəbrail aleyhissalama dedim ki, bunlar kimlərdir? Dedi ki, Hə uləilləzine yəkulunə lühumən nəz və yəqaunə fi əradihim. Bunlar o kəslərdir ki, insanların ətlərini yeyənlər, yəni qeybət edənlər və insanların namuslarına ləkə yaxanlardır. Və həmçinin sən dilini nəmmamlıqdan, söz gəzdirməkdən qoru. Allah Teala buyurur ki, وَلَا تُطْعِ كُلَّ حَلَّافٍ مَّهِينَ Həmməzim məşşəim binəmim. Sən hər an dişən alçağa itaat etmə. Qeybət edən və söz gəzdirənə itaat etmə. Qeybət edən və nəmmamlıq edənə. Nəmmam kimdir? Nəmmam bunun sözünü o birisinə arasını vurmaq məqsədi ilə çatdıran insana nəmmam deyilir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Lə yədxulul cənnətə nəmməm. Nəmmam cənnətə girməz. Nəmmam cənnətə girməz. Peyğəmbər sallallahu aleyhi və səlləm iki qəbrin yanından keçir. İki qəbrin yanından keçir və deyir ki, İnnəhumə ləyüəzzəbən. İki qəbir sahibinə əzab verilir. Bunların ikisi də əzab içərisindədir. Və mə yüəzzəbəni fi kəbir. Lakin onlar böyük şeyə görə əzab çəkmirlər. Yəni, çəkinilməsi, o günahdan, əməldən çəkinmək ağır olan bir şey deyil. Yəni, asan bir şeydir çəkinmək və ona görə əzab çəkirlər. Və sonra buyurur ki, Əmmə əhəduhumə kəni yəmşi bir nəmimə, onlardan biri nəmmamlıq edərdi. Yəni, birindən o birisinə söz çatdırardı onların arasını vurmaq üçün. Və sən bil ki, əgər bir insan başqasından sənə söz çatdırırsa, səndən də ona çatdırır. Və ona görə heç vaxt ona imkan vermə. O sözü danışmağa imkan vermə. Hətta sələflərdən biri onun yanına birisi söz gətirir. Və ona deyir ki, Əmə vəcədə şeytanu rəsulən qayra. Məgər şeytan səndən başqa bir elçi tapmadı? Məgər şeytan səndən başqa elçi? Deməli, o insan şeytanın elçisidir, şeytanın rəsuludur. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Min şirarin nəsi dəl vəcəyin. Əlləzi yəti hə ulə bi vəc və hə ulə bi vəc. Yəni, insanların ən şərri iki yüzlü insandır. Bunların yanına bir üzlən gəlir, bunların yanına isə başqa bir üzlən gəlir. Və həmçinin bu münafiqlərin sifətindən sayılır. Münafiqlərin sifətindən sayılır. Allah Teala Bəqərə surəsində buyurur ki, Və idə ləqullədinə əmənu qalu əmənnə. Onlar iman gətirənlərlə, möminlərlə qarşılaşdığı zaman deyərlər ki, biz də iman gətirdik. Və idə xələv ilə şəyatinihim qalu innə məakum innəmə nəhnu müstəhziun. Və öz şeytanları ilə, kafirlərlə, müşriklərlə birgə olduqları zaman deyərlər ki, biz sizinləyi biz sadəcə onlarla istehza edirik. Və buna görə də, ey Adəm evladı, əgər sən qurtuluş istəyirsənsə, dilini qoru. Dilini qoru. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki,
Mən kəni yu'minu billahi vəl yevmil ahiri fəlyəqul xeyran av liyasmud. Əgər bir kimsə Allaha və qiyamət gününə inanırsa, ya xeyir danışsın və yaxud da sussun. Və Allah Taala'dan istəyirəm ki, hər birimizi xeyirə müvəffəq eləsin. Aqulu qawli hada və astəğfirullah li və lakum fəstəğfiru innəhu huval gafurur rahim. Elhamdülillahi rabbil alamin. Və salatu və selamu alə əşrafil ənbiyə və mürsəlin Seyyidina Muhammedin və alə alihi və sahbihi əcmain. Əmmə bəd. Sahabə Peyğəmbər sallallahu aleyhi və səlləmlə bu hədistə soruşur ki, mən nəcət? Nicət nədir? Yəni, insan necə qurtula bilər? Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əmsik aleykə lisənək, dilini qoru, vəl yəsəkə beytuk, evinlə kifayətlən, yəni Rəbbinə ibadətlə məşğul ol, vəbki alə xatiyyətik və öz günahına ağla, yəni başqalarının günahı ilə məşğul olmazdan əvvəl, öz günahlarınla, öz eyiblərinlə məşğul ol. Fə vallahi, Allaha and olsun ki, bu sənin üçün dilini qorumağın dünya və ahirətdə də xeyirdir. Və buna görə özünü qoru. Çünki dil insanı cəhənnəmə atan, cəhənnəmə yönəldən səbəblərdəndir. Neçə-neçə insanlar olacaqdır ki, onları dilləri ilə qazandığı günahlar cəhənnəmə üzü qoyula atacaqdır. Və həmçinin yenə Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə nicat, qurtuluş yolu istəyən üçün deyir ki, Vəl yəsəkə beytuk, evin sənə kifayət etsin. Yəni, evinlə kifayətlən. Yəni, sən Rəbbinə itaat et. Rəbbinə itaətlə məşğul ol. Və buna görə hər bir müsəlmana vacibdir ki, evində oturması. Evində Allahı zikr etməklə. Allaha ibadət etməklə, elm öyrənməklə məşğul olması və hətta evindən çıxdığı zaman da Allah üçün çıxması. Evindən çıxdığı zaman Allah üçün məscidə, namaza, xəstəni ziyarətə və yaxud da bir müsəlman qardaşını ziyarət etmək üçün çıxmasıdır. Elə belə çıxmaq olmaz. Çünki fitnələr çoxalıb. Əgər insan öz evindən ehtiyacsız çıxarsa, o insan fitnəyə düşər. O insanın fitnəyə düşməsinə, qəlbinin qaralmasına və günah qazanmasına səbəb olar. Və buna görə də ağıllı insan, o insandır ki, itaətlə məşğul olur. Və çıxdığı zaman yalnız yenə evindən itaət üçün çıxır. Və yaxud da hər hansı bir dünyavi halal iş üçün evindən çıxır. Və xüsusən də dövrümüzdə cavanlar nə ilə məşğuldurlar? Vaxtlarını nəyə zay edirlər, nəyə sərf edirlər? Hansı ki, vaxt Allah Taalənin bizə bəxş elədiyi ən böyük nemətlərdən sayılır. Ən böyük nemətlərdən sayılır. Çünki bizim insanın Allah qatında ucalması Allaha olan qulluğuna, Allaha olan ibadətinə görədir. Və insan da o qulluğu, o ibadəti nəyin içərisində edir? O vaxtın içərisində edir. Görün onda o insan ki, vaxtını zay edir. Vaxtını zay edir futbola baxmaqla. Nə qədər insanlar vardır ki, vaxtını futbola baxmaqla zay edir. Və yaxud da çayxanalarda zay edir. Və yaxud da əyləncə mərkəzlərində zay edir. Vallahi o insan elə bil ki, həyatın mənasını həqiqi şəkildə dərk eləməyib. Və dərk eləyənlər, sələflər, keçmiş salih insanlar belə insanları görəndə deyərdilər ki, kaş ki, vaxt satılardı. Kaş ki, vaxt satılardı, biz bunlardan vaxtı alardı. Çünki onlar vaxtın dəyərini bilmirlər. Əgər sən bir dirhəmin, bir manatın itməyinə görə kədərlənirsənsə, sən vaxtın itməyinə görə, vaxtın zay olmasına görə ağlamalısan. Çünki manatı geri qaytarmaq mümkündür. Amma ötən ömrü geri qaytarmaq qeyri mümkündür. Ona görə də Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Ni'mətəni məğbunun fihimə kəfirun minənnəs. İki nemət vardır ki, insanlar o iki nemət haqqında şiddətli şəkildə aldanmaqdadırlar. Sağlamlıq və boş vaxtdır. Əgər bir insanda sağlamlıq və boş vaxt cəm olarsa, və o insan onu düzgün yönətməzsə, həqiqətən o insan əməlləri baxımından ziyana uğrayan bir insandır. Ziyana uğrayan bir insandır.
Və əgər insan onu düzgün yönəltməzsə, qiyamət günü ona aldandığı bəlli olacaqdır. Hətta qiyamətin adlarından biri də təğabun, qarşılıqlı aldanma günü adlanır. Və o insana, hər bir insana aldandığı insana bəlli olacaq. Hətta o möminlər ki, o müsəlmanlar ki, Allahı zikr etmədikləri məclislərdə, məclisləri Allahı yad etmədən, zikr etmədən keçirdiklərinə görə qiyamət günü həsrət, peşmançılıq çəkəcəklərsə, görün onda vaxtlarını futbola baxmaqla, boş-boşuna, əylənməklə, faydasız əyləncələrlə və yaxud da saatlarını, günlərini, aylarını, illərini asilikdə keçirən insanın peşmançılığı necə olacaqdır? Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə qurtuluş istəyən insana deyir ki, وَلْيَسَعْكَ بَيْتُكُ Evin sənə kifayət etsin. Yəni, sən evində qal, evində elmə yönəl və səhih kitabları oxu, Allahın dinini başa düşməyə çalış. Çünki hər gün yeni bir cəmaat dəstə ortaya çıxır, yeni bir formada, yeni fikirlərlə. Vallahi sən dinini düzgün şəkildə bilməsən, hər gələn səni azdıra bilər, fitnəyə sala bilər. Və azmaq ona görə çox elementar, çox asan bir şeydir. Və sələflər də, keçmiş salih insanlar da bundan qorxardılar. Və deyərdilər ki, sən insanın azmasına yox, sabit qalmasına təəccüblən. Azmasına yox, çünki azmaq çox asan bir şeydir. Çünki o qədər fitnələr var ki, insan ani bir anda aza bilər. Amma həqiqətən təəccüb doğuran, insanın hidayətə gələn gündən ölən günə qədər hidayət yolunda sabit qalmasıdır. Və insanlar isə bunu düzgün yönətmədiklərinə görə, gündə mübahisələrə, batilə daldıqlarına görə gündə bir əqidə, gündə bir mənhəc, gündə bir fikirlərdədir. Onlar əgər özləri haqqında fikirləşsələr, görərlər ki, nə qədər onlar vaxtlarını zayi edirlər və düzəltdikləri bir şey də yoxdur. Və Allah Teala bilin ki, boş danışığa görə bizə savab vermir. Bizə etdiyimizə görə, etdiyimiz əməllərə görə, o faydalı danışıqlara görə savab verir. Əgər insan hər hansı bir məsələdə müəmmalı qalıbsa, bunu ayırt edə bilmirsə, qayıtsın. O danışıqları Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələr ediblərmi? İnsanlar arasında müsəlmanların qəlbini bir-birinə vuran, kin-kudurət salan söhbətləri ediblərmi? Əlbəttə ki, yox. Bununla artıq bilərsən ki, yəni bu insanlar şeytanın oyuncağına çevirirlər. Elə bil ki, şeytan onları futbol topuna çevirərək istədiyi kimi, istədiyi yerə vurur. Və sonra Peyğəmbər s.ə.v hədisin sonunda buyurur ki, nicat istəyən insan üçün vabki alə xatiyyətik. Öz günahına ağla. Öz günahın üçün ağla. Yəni sən başqalarının ayıblarını araşdırmazdan əvvəl, öz günahlarını, öz ayıblarını araşdır. Və hər birimizin də təpədən dırnağa qədər günahı var. Ona görə insan öz günahları ilə məşğul olarsa, bu insanı tövbəyə yönəldər. Tövbə etməyə yönəldər. Artıq tövbə etdikcə insanın günahları silinər, azalar. Və o insan ki, başqaları ilə məşğul qalır, məşğuldur, artıq tövbəni unudar. Və öldüyü zaman çoxlu günahlarla ölər və o günahları insan belində daşıyaraq gedər. Və ona görə həqiqi mühacir o insandır ki, mühacir hicrət edən, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-mühaciru mən həcərə mə nəhəllahu anhu. Həqiqi mühacir, əsil mühacir Allahın qadağan etdiyini, asilikləri, günahları tərk edib itaətə yönələn insandır. Ağıllı insan odur. Ağıllı insan hər bir an, hər bir vaxtında özü ilə məşğul olandır. Və hər bir anında asilikdən itaətə yönələn bir insandır. Və ona görə də insanlar özlərini tanımadıqlarına görə başqaları ilə məşğul olurlar. Əgər biz həqiqətən özümüzü tanısaq, başqaları ilə məşğul olmağa vaxt qalmaz. Necə ki, sələflərdən biri deyir ki, əgər insan özünü yaxşı tanıyarsa, başqaları ilə məşğul olmağa vaxt qalmaz. Amma indi əgər bizdə əksinədirsə, deməli, xəstəlik bizdədir. Dərhal bu xəstəliyin düzəlməsinə çalışmalıyıq.
Və görürsünüz ki, insanlar var, bədəninə bir xəstəlik düşdüyü zaman, raqdır və yaxud da başqa təhlükəli xəstəliklər, dərhal ən yaxşı həkim axtarır. Və qəpiyin üzərinə yığaraq onun müalicəsini araşdırır. Amma ən böyük xəstəlik olan qəlb xəstəliyin müalicəsini araşdırmır. Soruşmur. Halbuki sahabələr əksinə idi. Onlara bədənlərinə xəstəlik, müsibət üz verdiyi zaman onlar sevinərdilər. Onları nə vaxt kədər bürüyərdi? Nə vaxt ki, onların qəlblərinə üz verdiyi zaman və qəlblərində o ləzzəti hiss etmədiyi zaman və qəlblərində imanın şirinliyini duymadığı zaman və onlar ən böyük müsibəti bunda hiss edərdilər. Onlar həqiqətən dərk edən insanlar onlar idi. Və buna görə də, əgər insan qurtuluş yolunu istəyirsə, bu hədisdə böyük uca tövsiyə var. Birincisi, əmsik aleykə lisanək, dilini qoru. İkincisi, valiyə sa'kə beytuk, evin sənə kifayət etsin. Yəni, ehtiyac olmadan evindən çıxma, evində Rəbbinə ibadəti çoxalt. Və çıxdığın zamanda Allah üçün çıx. Və üçüncü, vabki alə xatiyyətik və öz günahını ağla. Ona görə insan nə qədər öz günahlarını xatırlayaraq və günahını ağlayarsa və bir o qədər də insanın günahının bağışlanmasına səbəb olar. Çünki insan etdiyi günahı nə qədər böyük görərsə, bir o qədər o günah Allah qatında balacalaşar. Amma nə vaxt ki, insan etdiyi günaha məhəl qoymazsa, o böyük günah deyil, artıq onun böyük görmədiyinə görə o günah Allah qatında ucala bilər, böyüyə bilər. Və sonda da Allah Teala'dan istəyirəm ki, Allah Teala xalqımızı hidayət etsin. Amin. Və hidayətdə olanları sabit eləsin. Amin. Və bizi irəlilədikdən sonra geriləməkdən qorusun. Amin. Və həmçinin hidayətə gəldikdən sonra azmaqdan qorusun. Amin. Subhanə rabbika rabbil izzəti əmmə yasifun və selamun aləl mürsəlin və elhamdülillahi rabbil aləmin. Aqimissalam. Qalə fəbi'izzətikə ləuqviyənəhum əcma'in illə ibadəkə minhumul muhlasin.